Hörmətli abunələr, bu gün mən sizə dəyişən elektrik cərəyanları bir məsələni həllə tanış edəcəm. Məsələ deməli 2019 fizika test toplusu, ikinci isə səhifə 176-33 məsələdir. Məsələnin şərtinə uyğun burada qrafik verilir. Məsələnin şərtinə deyək ki, qrafikdə dəyişən cərəyan dövründə gərginlik və cərəyanış rəqsləri verilmişdir. Hansı ifadə doğrudur? Yəni gərginlik rəqslərinin cərəyanış rəqslərinin münasibəti necədir? Bunu müəyyən etmək üçün biz göründüyü kimi burada cərəyan işlərinin rəqsləri sinus qanunla dəyişir, gərginlik rəqsləri isə burada kosinus qanunla dəyişir. Biz deməli cərəyan işlərinin rəqsləri üçün yazırıq onda im sinus omega t, gərginlik rəqsləri üçün yazırıq u bərabərdir mənfi um kosinus omega t. Məlumdur ki, yazdan çevirmə üsullarına görə deməli kosinus 90 dərəcə üstə gəl alfa bərabər mənfi sinus alfa olduğunu nəzərə alsaq və burada da biz onda cərəyan rəqsləri üçün belə bir dəyişiklik eləyə bilərik. Yaza bilərik burdan mənfi im kosinus omega t üstə gəl pi bölünsün 2. Yəni bunu açanda yenə də həmin bu im sinus omega t-ni verəcək. Əgər biz burada cərəyan rəqsləri, gərginlik rəqsləri müqayisə etsək, cərəyan işlərinin rəqslərində deməli rəqsin fazası fi i bərabərdir omega t üstə gəl pi bölə 2. Gərginlik rəqslərində isə fi u bərabərdir omega t. Əgər fi u bərabər omega t-ni biz burada nəzərə alsaq, onda alın fi i bərabərdir fi u üstə gəl pi bölünsün 2. Burada biz pi onu təyin etsək, onda alınır fi i minus pi bölünsün 2. Deməli, nəticədə alınır ki, gərginlik rəqsləri cərəyan işlər rəqslərindən pi bölə 2 qədər geri qalır. Əgər cavabları fikirləyirsək, burada düzgün cavab B variantıdır. Gərginlik rəqsləri cərəyan işlər rəqslərindən pi bölə 2 qədər geri qalır.